Macron'uma bak. Evet. Gülme sağlığıma bak. Prezidentim. Özde görünedir. Paris konveksiyası var. Deməli, dövlətin dövlət olmağı üçün onun ne olmalıdır? Atributları var bilirsən de. Üç atribut olmalıdır. Nə bilim, qoşun olmalıdır, pulu olmalıdır, neler olmalıdır. Bunlar olmalı. Onu təyin edən bu Macron'un izadı. Gülmə sağlığıma. Gül Qarabağda nə əzirsən, əzirsən. Sən kimsən Qarabağı tanıyırsan? Kimsən, Sənin Qarabağda nə azarın var? Bu işğalçılıqdan əl çəkin də qutarsın bu. Mən bunları qınamıram. Kapitalizm elə bir mürdar dövrünə gəlib ki, Putin, mən bilirəm, sən gərək bilməlisən, eləməməlisən. Elə bir dövrə gəlib ki, and olsun Allah, o quduz dövr var, imperializm, o dövrə gəlib. Əlimdə silah var, mən səni qıracağım. Belə şey olmaz axı.